Sevindik Arazov, terapevt, hepatolog, gastroenterolog. Doktor Sevindik Arazov, terapevt, hepatolog, Rusiya Təbiətşünaslıq Akademiyasının məsləhətçisi, tibb üzrə Türkiyə Qaraciyər Araşdırma Dərnəyinin və Rusiya Gastroenterologlar Assosiasiyasının üzvüdür. Doktor Sevindik Arazovun təhsili. Sevindik Arazov 1993-cü ildə Azərbaycan Dövlət Tibb Universitetinin 1-ci müalicə proflaptika fakültəsini bitirib. Onun peşəkar əmək fəaliyyəti 1993-2010-cu illərdə hərbi həkim qismində xidmət keçmişdir. Qarabağ müharibəsi veterandır. Doktor Sevindik Arazov 2011-ci ildən özəl səhiyyə sektorunda çalışır. O 2011-ci ildən Türkiyə Respublikasında, 2012-ci ildə Rusiya Federasiyasında praktik həkim kimi çalışmışdır. Doktor Sevindik Arazov terapiya, gastroenterologiya və metabolizm üzrə bir çox beynəlxalq konferans və seminarların iştirakçısıdır. Sevindik Arazovun əsas fəaliyyət istiqaməti tənəffüs sistemi xəstəliklərinin təsdiq olunmuş standart və tövsiyələrə əsasən müalicəsi. Bütün növ həzm sistemi xəstəliklərinin müasir alqoritmlər və tövsiyələr əsasında müayinəsi və müalicəsinin aparılması, qida borusu, mədə və 12 barmaq bağırsaq xəstəlikləri, yoğun bağırsağın iltihabi xəstəlikləri, o cümlədən qeyri-spesifik koralı kolit, Kron xəstəliyi, qəbizlik və ishal, dizbakteriyozlar, qurt invaziyaları, həmçinin Dr. Sevindik Arazov, öd kisəsi və öd yolları xəstəlikləri, mədaltı vəzi xəstəlikləri, qaraciyər xəstəlikləri, virus hepatitləri, hepatit A, hepatit B, hepatit C, hepatit D, alkoqol və qeyri-alkoqol hepatitləri, autoimmun hepatitlər, genetik və mübadilə hepatitləri, alfa-1 antitripsin çatışmamazlığı, hemoxromatoz, Wilson xəstəliyi, qaraciyər daxili və qaraciyər xarici xolestazlar, qaraciyər sevrozları, nadir genetik xəstəliklər, aralıq dənizi qızdırması, Doktor Sevindik Arazov, xüsusi qrup şəxslərin, o cümlədən hamilələr, qocalar, terapevtik müşahidə və müalicəsi ilə də məşğuldur. O, eyni zamanda tənəffüs sistemi xəstəliklərinin təsdiq olunmuş standart və tövsiyələrə əsasən müalicəsini həyata keçirir. Doktor Sevindik Arazovun iş təcrübəsi 1993-1996-cı illərdə Hərbi Səhra Hospitalı həkim ordinator vəzifəsində çalışıb. Sevindik Arazov 1996-cı ildən 2010-cu ilədək həkim terapevt gastroenterolog vəzifəsində çalışmışdır. Moskvada Vasilyenko adına klinikada qaraciyərin bərpa mərkəzində təkmilləşmə kursları və ixtisas artırmadan keçmişdir. Sevindik Arazov Türkiyə Respublikası Rize Tibb Mərkəzində çalışmışdır. Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyi Hərbi Hospitalı Həkim 1993-2010-cu illər. Həmçinin sığorta həkim eksperti kimi fəaliyyət göstərmişdir. Hal-hazırda Bakı şəhərində Ece Hospital'da həkim gastroenterolog, hepatolog, terapevt kimi peşəkar fəaliyyətini davam elətdirir. Sevindik Arazov 2017-ci ildə Moskva şəhərində Rusiya Gastroenterologlar Assosiasiyasının payız sesiyasında iştirak etmişdir. O, həmçinin 2018-ci ildə fevral ayında Türkiyənin Adana şəhərində hepatosedülyar karsinoma kongresində iştirak etmişdir. Türkiyə Qaraciyər Araşdırma Dərnəyinin hepatosedülyar karsinoma kongresində iştirak etmişdir. Bilik və təcrübə mübadiləsi məqsədi ilə beynəlxalq konferanslarda iştirakı davam edir. Müxtəlif ölkələrdə, Azərbaycanda, Türkiyədə, Almaniyada, həmçinin bir sıra digər Avropa ölkələrində təkmilləşmə kurslarında, həmçinin beynəlxalq konferanslarda iştirak etmişdir. Sevindik Arazovun üzvü olduğu cəmiyyətlər İmumrusiya Tibb İşçiləri Cəmiyyətinin üzvüdür, Rusiya Təbiətşünaslıq Akademiyasının tibbi bölümlər üzrə məsləhətçisidir, Rusiya Gastroenterologlar Assosiasiyasının üzvüdür, Türkiyə Qaraciyər Araşdırma Dərnəyinin üzvüdür.